Müəlliflə tanışlıq, Bəxtiyar Vahabzadə. Şair vətənin, xalqın danışan dilidir, deyir Bəxtiyar Vahabzadə. O, hər yerdə bu missiyanı ləyaqətlə yerinə yetirir. Azərbaycanımıza başucalığı və şərəfşan gətirirdi. Bax, buna görə də Bəxtiyarın dostları, istəyənləri, adını ürəyinin başında gəzdirənləri bu qədər çoxdur. Dünyanın bir çox ölkələrində Bəxtiyar Vahabzadəni yaxşı tanıyırlar. Şairin Buxarestdə Zaman və Məkan kitabı nəşr olunub, eyni zamanda ona Rumıniyanın mədəniyyət sahəsində ən yüksək mükafatı, ləyaqət ordeni verilib. O nə qədər millidirsə, xalqına, torpağına nə qədər bağlıdırsa, bir o qədər də bəşəridir. Onun poetik dünyasının paralelləri və meridianları planetimizi belədən-belə keçib gedir. Əzəldən həqiqət aşiqiyəm mən deyən şairin səsini uzaq-uzaq sahillərə aparır. Xəzərin otayından qardaş özbək şairi Pulat Fazil səsini ucaldıb, könül rübabını dilə gətirir. Nurlu Azərbaycan, dost diyarı var. Yaxşı ki, bu yurdun bəxtiyarı var.